Azərbaycanda psixologiya ilə bağlı, psixoloq yardımına bağlı çox böyük ehtiyac var. Mən böyük bir dövr yaşadıq. 2020-ci il Azərbaycan tarixinin füzqaladə bir hadisə kimi daxil oldu. Bizim əlbəttə ki, böyük zəfərimiz Qarabağ savaşı, böyük vətən savaşı hesab eləyirik və bu vətən savaşında şəhid olanlarımız, qazilərimiz var. Şəhid ailələrinə elə qazilərin özlərinə də bir ə məyəm dövürçün, adaptasiya olmaq üçün, bu acıları unutmaq üçün həqiqətən bir mərhəmətə, bir məsləhətə, bir tövsiyəyə, bir istiqamətə ehtiyac var. İtiraf edirəm. Eyni zamanda müharibə 44 gün çəksə də biz neçə illər hələ onun acısını yaşayacağıq, çünki itkilər oldu və hər bir insan, hər bir qəhrəman bir talidir və ona bağlı ailə var. Süzsüz ki, bu ailələrin yanında təcə maddi cəhətdən dövlət olur və nəticətdə hər birimizin hansı şəkildə kömək olacağını düşünməliyik. Özümüz görürük, bax bu gün sosial şəbəkələrdən açıq görünür ki, müharibədən sonrakı sindrom yaşanmaqdadır. Cəmiyyət kiyirə bölünübdür və bu çox təbii bir haldır. Müharibədən sonra bütün cəmiyyətlərdə buna oxşar hadisələr olur və bu məsələni daha az ağrı ilə, daha az zərbə ilə keçmək üçün psixoloji mərkəzlərə, psixoloqlara həqiqətən çox böyük ehtiyac var. Digər tərəfdə koronavirus özü böyük bir zərbə oldu və bu zərbə insanların həyat tərzini dəyişdi. İnsanları maddi cəhətdən problemlərlə məşğullaşdırdı. İnsanları bir məkana qapandırdı. Ailə daxilində münaqişələr artdı artacaq da. Hələ biz bilmirik post ə, koronavirus dövründə hansı fəsadlarla rastlaşacağıq. Hələ insanların yenidən aylardır işləməyən insanların işə adaptasiyası kimi böyük bir problemlər var. Və açıq etiraf eləyək ki, bu gün Azərbaycanda əmək psixologiyası, iş psixologiyası, işçi psixologiyası, işçi rəhbərlik arasındakı olan münasibətlər məsələsi açılmayıbdı, müzakirə olunmayıbdı və Çox az toxunduğumuz məsələlərdir. İnsanlar e, belə deyə istismar olunur bəzi hallarda. Var belə faktlarımız. Onların təcəsməyi istismar olunmur. Onlar psixoloji zədə alırlar. Onlar e, psixoloji cəhətdən böyük sarsıntılar keçirirlər. Var bu münasibətlər sistemində problemlər. Gəlin etiraf edək. Əgər ailə daxili münasibətlər Tece ərinin arvaddan boşanması deyil, eyni zamanda ümumiyyətlə ailə institutunda suallarımız varsa. Əgər övladlarımızda ilahlı kütləvi e, belə deyək, yeni texnologiyaların e, köməyi ilə informasiya axını insanları daha qapanıq edir, mobil cihazlardan daha qapalı edir və artıq o nəsil gəlibdi, o nəsil ki, artıq mobil aləmdə də dünyası ağıllı telefonlar onları idarə eləyir və onlar cəmiyyətə açıq deyillər bax bu insanların yanında olmaq və psixoloji yardım göstərməyə çox böyük ehtiyac var. Və burada Azərbaycan da elə mənəgə ki müasir dünyada da indi bildiyimiz kimi deyil psixoloji işi. Psixoloq daha bir funksiya daşımağa başlayır və sözün əsl mənasında cəmiyyətin müdriki kimi öz funksiyasını yerinə yetirməyə başlayacaqdır. Psixologiya və psixoloqlar yeni bir çalarlar alıblar. İstərdi ki bizim psixoloqlarımız da bu çalarları mənimsəsinlər və bizim yanımızda olsunlar. görüşerek